Cəlilabad rayon sakinləri internetdən şikayətçidir. Onların sözlərinə görə Astelekom MMC-nin yerli qurumu üzərinə düşən işləri normal icra etmir. Salam, xoş gördük hər kəsi. Bugünkü gün Cəlilabad rayon Uzuntaba kəndindəyik. Çox sayılı şikayətlərimizin əsaslı olaraq gəldik ki, reallığı bir media əhli olaraq sizlərə də göstərək. Bunu da nəzərimizə çatdıraq ki, günü-gündən abadlaşan Cəlilabad rayonumuz, səylənən baxçalan Cəlilabad rayonumuzun belə bir halları ilə də rastlaşırıq. Əsaslı olaraq problem də burada Astelekomun az çox bildiyimiz problemidir. Amma belə hallarla rastlaşanda biz çox heyfsizlənirik, təəssüflənirik ki, Astelekomun rəhbərliyi, biz o qarşı tərəfi də dinləməyə hazırıq ki, bu cür görüntülərlə rastlaşmayaq. Astelekomun rəhbərliyi və Astelekom şirkəti bu görülən işlərə ləkə gətirməyə hələ də davam edir. Nəticələr göz önündədir. Zəhmət olmasa operatorumuzdan. Astelekomun rəhbərliyinə və cənab nazirə. Bunu bildirirəm ki, bizlərə dedilər ki, cənab nazir, simentin pulu sizə gərəkmiş. Valla məlumatınız yox idi, biz bunu məlumat aldıq. Bizim göstərəcəyimiz bu qədər, deyəcəyimiz bu qədər, nəticələr göz qabağındadır, gördüyünüz şey göz qabağındadır. Ən əsaslı olaraq da, yəqin ki, son günlərdə şəbəkələrdə çıxar qarşımıza, belə hallarla biz rastlaşmamalıyıq. Çünki abad Cəlilabadımızın babat olan interneti göz önündədir. Bununla bağlı rayon sakinləri bizə çox sayılı şikayətlər edib. Rayon sakinlərinin sözlərinə görə demək olar ki, rayon ərazisində internet yox səviyyəsindədir. Əziz və əziz Yusif oğlu, Cəlilabad rayonu Uzuntəpə kəndindən. Bəli, 2 ildir bizə çəkilib bu internet. Qoşan yoxdur, baxan da yoxdur, heç maraqlanan da yoxdur burada. Cəmən 6 evdə var bu Wi-Fi, qalanlarda heç bir şey də yoxdur. Biz də xahiş edirik adəti qurumlardan gəlib bu işdən tədbir görsünlər. Qardaş, mən də bu kəndin sakini, Bayramov Marif Arifoğlu. Bu kənddə, bu küçədə yaşayırıq. Təəssüflər olsun ki, haçan da çəkiblər, bu dirəkləri basdırıblar bura, kabeli atıblar bura. Amma 80 ev olmağına baxmayaraq, bura 6 dənə cəmi evə internet verilib. O da ki, gəlmir, hər kəs zəng vurub şikayət deyiləsə, şikayətə də baxan yoxdur.